Hayır, Niyaz dəyəri ehtiram eləyir. Sağ ol. Vay oğlu. Qoldu hərraç, axşam bazarıdır. Qardaş, istəyən olsa başına dönüm. Gəl sənə verim bunu, qoş özü, hə? Yalla bas, kitab oxuyursam. Bir dənə qol var, ha, ucuzdur. Girin minti mənə. Aya, burada nə qayırırsınız? Bir şərəflər. Çırağı niyə apardınız? Allah, sülüm. Allah. Salam olsun siz əzizlərə ki bizi YouTube kanalından baxırsınız. Ağa çox xoş gəlibsiz. Bu günlər xidmətinizdəyik bir dənə baziyə tərs. Ağa gəlmişik da qorxmalı oyunlar gedək dərxast eləmişdiniz bizdən. Ha. Fractured Mind. Bab tələffüzü biraz çətindir bəli. Fractured Mind zehni şikəstə mənisi olur. Çox. Bir dənə qorxmalı oyundur. Subscribe, like, comment də ki hətmən yaddan çıxmasın, bizə enerji verir. Əsxər get sök bu bazını. Gör nə mənə həyula məyula var. Hamısını öldür qoyura. Bazı əznoy badik həmdir. Başımızda bir dənə dürbün var onunla görəyik. Əsxər get qabağa görək nə görsədir. Ay kolt qoyublar bizə. Ay mənim gözəl koltum. Bəh. Gəl. Kim gəlir gəlsin. Biraz da axsır əz qərar. Ehtimalən qıçının müşkülü var. Mıxçası var qıçında ona görə biraz. Allah özün rəhm elə ginən. Bu metro hara gedib çıxacaq axır? Metro hara gedib çıxacaq axır? Allah. Heç kimdə yoxdur belə metroda. Qeyri adlı bir şey gördün. Koltu tut üstünə. Ha, aylan biz burada nə iş görürük? Bax, nə qarıyıq burada. Ha? Get görək nə görsədir. Feylən ki, getmədən sonra ayrı bir iş görmək olmuş. Metro. Benava metroda tək qalıbdır. Çöldə görsənmir. Bəlkə metro xarab olubdur. Motruzadı da yəni. Bu özü də xarab metrosu olur. Metrosu olur. Metrosu, motoru olur metronun. Niyə olmur? Motorun metro, motoru. Əsən çiz. Abi da gələcəksən gəl öldürüm də nə mən səni. Harda gizlənibsən? Bazının keyfiyyəti alidir. Bu da biraz axsır. Qıçı bilməyəm zərbə görüb. Ya nə olub? Ya cin dişləyib qıçın. Ola bilər də nə? Cin dişləyib. Ola bilər. Cindən hər nə mənə desən bəyət dəyər. Ha şap. Şişədən bir şey gördüm mən. Vay. Benava kar gərdi. Daldan səs ayaq səsi gərdi aldan. Dalıva baxma get. Qoyum yenim. Bu dönüncə elə dağdaş dilə gəlir. Çox geyiş dön. Fağır adamdır elə. Hə, məlumdur. Mən bilən bildilər mən gəlmişəm, hamısı qaçıb gizlənib. Bax, hələ 5-6 vaqonu rədd eləmiş, heç kim yoxdur. Məndən çox. Fikirlə edirəm biz bir dənə lupa düşmüşük. Get görək. Desən bu qapılardan bir açsa mən çıxım burdan özüm atım yerə. Bu yazılar təkraridir. Mən elə bayaqdan açıyam bura. Gərək baxaq görək nə mənə təğir tapdı. Mən o cür ki başa düşürəm. Çünki bu cür oyunlar var, lup olur. Biraz fərq elədi. Digərlə əsas eləyirəm bir ittifaq düşdü. Sedayı Oo. Zərbanı qəb. Oha! Oha! Dalova bax. Allahı tanımazlar. Aha, pəncərədə nə var? Hə, bu nədir? Bu nədir? Bu kimdir? Ha, Allah, Allah, özün rəhmilə. Dayan. Ha, bu belə gec dönür. Belə olan bir anaşab. Elə bazının modeli oddan, hə. Harada gizlənibsən, çıx çölə. Bax, titrəyir əl ayağı. Qorxub da, hər kim onun yerində olsa qorxar. Əyində dal teyit deyə. Bura gəlincə. Görsətmir ha, ehtimalən ola bilər. Aşab. Ağırda hər əşyalvarım bərrəs eləyəm mən bunu. Aşdada sef bənc başımıza fırlanı. Elə mən bilən fırlanacaq, fırlanacaq. Ağırda cin yorulub çıxacaq söylə. Allah ha. A man has reportedly killed his wife in the quiet suburbs of Hardasa. Der bir kişi həmsərinin tərqinə öldürülübdü. Xəbər verim də. Həmsər olur da nə? Ərinin tərqini öldürübdü ya arvadının tərqini. Mi? Wife arvadıdır da. Aha, polis deyir gedir ora. Polis də bizi gedir Şəmilə. Deyir qatil gəlib metroda gizlənib ehtimalən, hə? Mən gələcək onu tapam. A, hə. Şişələr fərq elədi, ya. Əvəz oldu. Çəng atıb şişələrə. Dırnağının yeri var. Ha, kağız qoydular ora. Ara. Qabağa. O kağız yox idi, bax. Hə, o kağız deyirəm, mütaliə eləyəm də, mən ağaç. Gör, nə yazıb, onu qəşə tərcüm elə. Gəl. Hə, azmaş kağızdır, deyir, qəndi. Qəndi var. Oo. İ nə mənədir? İ deyir, vur, qoy yerinə əl dəyim. Azma şazdı, deyir qəndi, çərbisiz adı biraz vardı, qatilin. Oha, qan. Qana bax üstə. Allah, çörk əzməli, yerə baxırdı mələ. Benavan ki, öldürüb, sonra gətirib qanın buzur səhbişdi səqfinə metronun.
Valla bilirsən Şahab, cin də buradan bir yana gəlsə, day mən yorulmuşam, o qədər yeridim metroda. Onunla müqabilə eləyəm. Məni yorub-yorub gəl, ha, gəl, istəyir gələ də cin. Cin qaranlıqda gələr əməşə. Dədə, yanar. Işıqdan acığı gəlir. Yəni, mobilini də işlədin, əməşə nuru səfəsini azaldı işlədər cinlər. Ooo, bir nəfər məndən əksisi alır. Əksisi alma, qardaş, əksisi alma. Ha, o kağız əvəzdənir. Ha, əlinin rəddi. Götür, gör, görək, kəlmə zat yazır. Ha, Allah, baxı. Dalına bax, məritçiliklər çox, mürdürü, deyirsən qatilsən, qatilsən, qatilsən. Ha, ha. Qatil özünsən. Ha. İt köpək oğlu. İhtimalən metronun üstünə qoyub cəsədi, onun qanı axıb gəlir. Deyirsən, biz çıxaq söylə. Yox, bunlar fikrən metronun üstünə rub pişirirmiş. Ay, sağ ol, düzdür. Oradan tökülüb gəlib. Rub qaynadırlar ehtimalən. Bəzi xanımlar qaynadır. Min dəfə demişəm, rubu qaynatdınız. Həyətdə eləyin. Həyətdə eləyin, metronun üstündə eləməyin. Sağ olsun, gəldi nizafət elədi ələn biri də. Cinzat qoyublar, təmiz deyirdi, nə? O hangi cinsə çox təmiz bir şey. Müştəri gəldi. Allah, hə. Müsafir gəldi. Allah, qətara. Ölüm, hə. Bunlar sədlər sədlər, cindilər, adam libasında gəliblər, məni tutalar burada. Üzləri niyə görsənmir? Ooo, çıqqılı bir dənə də çocuq gətirib özü ilə. Səlam, əfəndi! Deyirsən, qatilsən. Qələt eləyir, qatil dədəsidir. You are a goddamn murderer. You are a goddamn murderer. You are a goddamn murderer. Ay, qulağındakı nə mənədir? Vırmırı. Ha, metroda axı. Bunlar da metroda, hə, metro hələ yeridir axı. Bu nə ağayır, hə? Bu nə istəyir, hə? Səfi köpək oğlu. La, hə. Allah, qarsın. Müsafir çoxalır getdikcə, bunlar hamısı cindilər, hə? Hə, bunların hamısı bidilər. Şah, bunların hamısı cindi mənə həmlə eləyəcək. Amadır. Hə, bunları qoy öldürmə mən bir-bir, Şah. Gəl, bak, gəl, keçsən. Ha! Allah ha! Köpən qızı nədir? Nə çığırırsan? Eşşəb, sən nə haydı? Nə çığırırsan o cür? Qanı səpələdi getdi. Ha! Baxı, baxı, baxı. Hamısı bunların. Yalanlar nəcər özlərin vırıblarmış mürdəcə, baxı. Yəni, məsələn, biz bir şey görmədik. Kim gətdi bu qanları bura tövdən? Baban gəlir, zəhvırdı mələn gəlir. Babam bilir bu cür. Evdə deyib gedirəm kitabxanıya. Köpəyin qızı. Ay, dədə, bunlar üzlərin söndərdilər. Ay, dəbərinlər. Cin girib bunlara. Bunlara cin girib. Bunların cildinə cin girib. Deyir, ha, şeytan bunların girib. Bunların cin girib. Yo, cildinə girib. Allah, ha, cildinə girib. Bax, bax. Təhzür eləyirlər, Allah. Bunlar çobalib, çobalib həmlə eləyəcək, ya bizə. Mən qorxam, çobalib, çobalib o s***. Zülüm oldu. Metrodan bağlıdır, hə, avazat da gəlib getmir. Töhmət vurur da, nə? Adamlar çoxalır, ehsəsən. Hə. Qonaq, özləri ilə qonaq dəyətiriblər. Bunun şalı var, nə bax, hə? Hə. Biraz darı şalı var, giydə, nə? Az. O hərəkətlər burada olmaz. Köpəyimiz. Abılar bizə ehtiram qoyur. Polis yıxdı. Allah köməkiz olsun. Ay, Niyaz dəyərə ehtiram eləyib. Sağ ol. Vay, oğlu. Allah. Bir şərəflərin bir şərəfi. Ağam, mən qələt elədim. Ay, niyə vurmur? Ay, niyə vurmur? Allah, ha. Ay, Şahab, başları dönür mənə saramısı. Dəd, dəd. Allah, ha. Ay, mən səni öldürürəm, ey. Ölmürlər, dəyə. Ay, qardaş, nə mən dərdim, bax, bu idi. Bizim canımızda. Bizim canımızda nə istəyirsiniz? Şahab idi, mən dərdim. Bax, ey. Ay, o əkisində mənədir. Ooo. Al, bax ona. Söndər, nə mənə? Dəd, dəvə, yazıb. Qanı sənin üstündədir, deyir. Deyir, qatil sən də, sən öldürübsən, xunxahı gərək ola, qanı gət qoy yerinə. Köpək ol. Ay, dədə, yandı mə. Allah haqqı Şahabid. Ay, mən bir iş görməmişəm, valla. Şahab mənə dedi, gedək metroa. Gülürlər, e? Gülürlər. Valla. Qadal. Hə, dostamam mısın? Dostam. Ha, televizyon. Televizyon gör yanır. Allah.
Ha, nə görsədir bu televizyon? Ay, keçib başına səndəli. Ha, səndəli. Bunlardakı ləhəmcilən... Bunlardakı... O səndəlin birində ət bunlara keçir ki, başıma dönüm. Ha, da, da, bu gedə, bu gedə burada nə gəzir? Oo, ay, əlüvə nə götürübsən? Oo, oo, oo. Dədə, yandım, qolumu vurdu. Bir şərəf. Ha, əlüvə bir şey götürübsən, fikir. Qıç götürübsən, nə götürübsən? Allah. Apar qabağa görək nə qayıraq. Ay, hayə, bir dənə qoldu. Bir dənə qol var, kim istəyir? Hərraç, hərraç bir dənə qol. Metroda gəlib çağırırlar, ha. Bir dənə qol vardı, hərraç. Mənzur, izafə qol istəyən 3 dənə olsun qolunuz. Qoldu, hərraç, axşam bazarıdır, qardaş. İstəyən olsa başına dönüm, gecələ verin, bunu qoş özü ən. Aman qoldu, ya. Çönü mənə qoşum... Belüvə, yalla bazı, kitab oxuyursam, bir dənə qol var, ha, ucuzdur, girin minti mənə. Axşam bazardır. Yeri qeymət. Hə, yalla, nə cürsən? Nə xəbər? Bir dənə təmiz qol var, ha, təzə qol. Səndəl başıma soğuncam, qol apar evdə özümə... Bunlardakı zəhləmi qaçırdıblar, köpəyən qızı. Babıva demişəm, gəlir əlan, qol da elə on qoludur. Ay, üstə bax! Oha, vay dədə yandım ə! Qoy görək kağıza nə yazıb, əsxir? To və Emili dobar aşıq şodid. Onda ehtimalən əri, ya xanımı, əri xiyanət eləmişmiş, ona görə öldürübdür. Elə mən deyəndir, xiyanət cəriyanıd, Allah görkəzmə Allah. Deyir, day mənə qulaq asmırsan. Hə, bu qol da... Bu qol da tərəfin qoludur. Allah, görsək. Ya Allah. Bu Mırtızadır, Mırtızdır, Mırtız sağlarlar. Ağa Mırtız, yaman bir qol var, ha, təzə qol. Kollan bunun əzay bədəni də. Mən odur bilirəm, valla. Qıç deyə alt tərəfinə qoşatsam. Ay, gəl. Ooo. Bunu da qoş. Ooo. Vay dədə, ha. Adamın qolu işdir. Allah. Bizə bir dənə qoldan bir dənə qıç ehtiyacıdır uşaqlar. Hə. Otuqa, qabaqda var bu, bu gedən qolu. Ha, bunu... Hə. Dədə, yandım ə, buna bax. Bunun gərək qolunu götürəcə. Uy, dədə, yandım. Bax, hələ. Köpüyü. Hə, utan, ne? Oo! Oo, hə. Nə qayırdın? Qeyb oldu. Gizlətdim də, nə? Feylən əlimdə dedim görməsinlər. Tutub alarlar əlimlə. Metroda hər cür adam olur. Ya Allah. Bir dənə qıç. Aha, ha. Qıçda var. Nə var, nə yox, nə deyirsən, qıç ehtiyac idi mənə. Oy, dədə yandım, oh, hələ. Bazıya bax, heç və. Aplım düşün, bazı. Yaxçı, oy, dədə yandım, hə. Oha! Nə mənədir bu? Boğursaqdır. Boğursaq özü də. Bağırsaq. Nə mənədir? Boğarsıq, boğarsıqdır. Ha, onun get qıçın ladın qoş, e? Oturmuşam, duramirəmmi? Ha, qoşdu. Qoşdu. Həng eləmişdi ehtimalən. Bazının doyuncan bağı var. Bazı hələ nəyələşib durmur. Bunu da qoş. Hə, yaxını apar, fikirəm öz-özünə qoşulur, elə. Ooo, hə. O daldaşı sandıqca nə mənədir? O bayaq çumara yadında. Hə. Fikəm, vırcınan. Allah, hə, bunu açı. Eskuflü bancı mərkəzi bu cür deyər. Hə, bunun içində pop bunu açılmır. Bir az yet aşağılıq. Gördüm. Aaaa. Uy, dədə yandım, hə. Boş. Allah bunu kəssin. Oyna bax, oyna. Gəb, mirət ver, gəl. Vay! Hav, sənə baxdır. O da baxır hələ mənə. Köpək oğla! Gəl yaxçılıq elə, tərəfin əzay bədəni tapıb müsibətdən gətirib qoşmuşam, axırda durub özümə təpib. Bura benzin tök otda. Allah, nə yazıb? Nə yazıb? I love you, baby. Əzizəm, əzizəm. Elə mən də, elə mən də cür. Köpəyin qızı. Bunlar elə genə burdadırlar.
Müşkülüz yoxdur burada. Ayıb, səndəl keçib canına. Bu elə, görsən, yandır həmin şərait olsa, mən kitabı oxuyacam. Çətin şərait olsa. Gəşim, bax, bundan. Kitab ya, məhsəl. Bax, həl. Da, dilim də söz tutmuşsun. Qorxmuşam. Ayıb, bunlara bu. Hə, bax, görsən. Deyir, insan yanına qədər müsibətdə şəraiti çətin olsa, gərək çox istədiyin boşlamıyor. Dədən gəlir, ələn, demişəm gəlir. Xiyanət elədi, dənə. Gül kimi keçinirdik. Açırağı yandırı. Nədən yandırım? Allah sülümə. Dədavaya. Burdan belə dayı bizim Fatihə. Aya, burdan nə qayırırsınız? Bir şərəflər. Çırağı nə yapardınız? Cin qapını kilitlədi, ya Allah. Nəfərə 3-4 dənə komentdə dua yazın. Ya Allahım. Ya Allah. Köpək oğlu, qapını aç cinə. Mən giriftar olmuşam burada. Baby. Baby. Ooo, gül, gül. Gül, gül. Bu koltuğu soxdum qarnıva, onda biləcəksən. Hələ gülürsən, hə? Gül, gül. Ooo, dədda vay, hə? Ay, da heç yerməqə yer yoxdur, hə? Elə o qədər üçdür. Zülüm odur. Dədda vay, şaf, qapını. Ha, bu nə mənədə, Əsxər? Qap pəncərəni bağladılar. Əsxər, qabağındakı nə mənədə? Qap pəncərəni bağladılar. Bu qabaqdakı nə mənədə? Qıfıl. Allah, sənə dedim, o şumarəni yadında saxla. Biləsə, tutusun. Ha, ha, ha. Nəyi vırdın? Hissad, elə si. Dada vay, kod istəyir. Bu nə mənədə? Baby deyir. Heç bığı yoxdur. Nə mənə ola bilər bu? Mırdırır ola bilər. Yox, bu görəm madər ola bilər. Valla madər rı yoxdur. Madən rı yoxdur. Açmaz, inanmıram. Yox, elə demondur. İblisin ingilisi, şeytanın ingilisi demondur. Axı, nə rəbdi var? Ələn, bax, açacaq. Allah. Görsən. Tabi, mən bilirəm, mən bazıya baxacaq, biləyəm bu. Allah. Oh, şeytandır, bu nədir bu? Köpən qızı, şalvar gəyəm bə. Niyə, lütdü bu? Qız doğlandı, oğlan deyə deyəsən. Mını vır, mını vır koddan. İyi şərəf. Vırma, qutardı cüllə. Libas geyəyin və bu, nə mənədir? Allah, sülüm. Allah! Eşkəyin balası. Allah sənə lənət etsin. Ürəyəm gəldi ağzıma. Qabağa geç, get qabağa, get qabağa. Deman imiş elə. Allah, Allah sənə lənət eləsin, pis şeytan. Qapını da açmır, eday. Bəlkə qaydadırsan? Qaydacıq, qapını da açmır. Dədə, yanaram, qaydırıq. Çırağı yandırır. Yandırmır. F-dən idi. Ha, shift-i deyir tut. Deyir, qaç. Oh, dədə, yanaram. Allah, sənə yazmışdı qaç, dənə niyə qaçmadın? Hə, mənə deyir qaç. Dədə, əvvəldən gəldi. Boşda yaxşı, öldük. Öləndə əvvəldən gəlir. Bax, ha, utacaqdıq. Dostlar, axırda... Abdixay, daldan gəlirmiş. Allah. Qaç, qaç. Axırda gərək qaçıymışıq, ya? Qaçıb özümüzü nicat verəymişik. Allah. Axırda bu həyula gərək ölürmüş. Qaçır o ambiyanı. Axırda gərək bu gözü öldürürmüş. Bunu da öldürdü ya ba. Valla qatış-batış bir oynaydı. Adam əsəni baş açmırdı. Vəli... Axırda da bizi tutdu yedi. Qorumalı idi dənə. İndi gələnki videonun kimin hələlik.